Vaxtınız xeyr olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Masırtoy qəsəbəsində maşrut dayanacağının yaxınlığında yeni təmirdən çıxmış gözəl bir həyətimizi təqdim edirik, hörmətli izləcilər. Evimiz 2 mərtəbədən ibarətdir, ümumi 6 otaqdan ibarətdir. Gördüyünüz kimi evin xarici görünüşüdür. Ev ümumi 4 sot torpaqda tikilib, evin qiymətliyi ilə bağlı irəliləyən detalları da biz sizin nəzərinizə çatdıracağıq. Ən əsas odur, videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağı unutmayın, kanalımıza Abunə olun üçün hər bir yeni videolarımızdan xəbərdar olası gördüyünüz kimi həyətinin giriş qapısıdır burada və maşın üçün giriş qabı burada nəzərdə tutulub. Həyətin tərmet daşlar üzrənləbdi. Dəyəriz əzər. Bu qarşı tərəfdə maşın üçün qarajdır və birinci mərtəbəyə daxil olmaq üçün addelin buradan giriş qabı nəzərdə tutulub. Gördüyünüz kimi bura birinci mərtəbəsidir. Evimiz monolit betondan tikilib. Dəhlizin girişindən solda burada kompakt üçün yer nəzərdə tutulub və əlavə burada köməkçi bir otaqdır. Ev tam keyfiyyətlə tikilibdir, ümumi qoşa daşla tikilib. Görünüşü çox gözəl dizaynlı marshdir. Və burada birinci mərtəbə üçün hamı mərtaba yerin nəzərdə tutulub və əlavə burada geniş bir otaq da burdadır. Buranı istəsəz Termojuruzalıkda istifadə edə bilərsiz. Baxdınız ki, çox genişdir, ev digər və qalından tikilib. 1-ci mərtəbədə burada 2 maşın yerləşə biləcək qarajdır. Evin yerləşdiyi ərazi çox gözəl, hər yerlişli bir yerdədir. Maşın tur evin lap 20 metr məsafəsindən keçir, evə gələn küçə asfalt küçədir. Dəyərliz əzizlər, indi isə qalxaq vaxt itirmədən ikinci mərtəbiyə otaqlarla tanış olaq. Pləkanı aqlay daşlar üzlənibdir. Evin ikinci mərtəbəsində 2 iki balkonu var, gördüyünüz kimi. Qarşı tərəfdə də bir balkondur və burada bir balkon yerləşir. biz çəkdiyivin daxilində təhliz girişindən sağda yataq otağımızdır. Otağın tavanıdır bu. Otaqdan hələ də balkona gördüyünüz kimi çıxış qapı nəzərdə tutulub. Burda isə ikinci bir yataq otağımızdır. Evin hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Evin kombi xətti çəkilib. Dəhlizə girişindən sonra burada isə mətbəximizdir. Hörmətli zərbənin evimiz şəxsi özü üçün tikilən evdir. Təcili satılır. Pul ehtiyacıdır, ona görə də təcili satılır. Burada isə hamam otağımız yerləşir. Hamam otağının döşəməsi istiqpolla yandırır. Ev tam çıx başa gedir. Bu isə əlavə pia tortağımızdır. Otağın tavanıdır bu. Burda isə qonaq otağımızdır. Qonaq otağının tavanıdır bu. Hörmətli zəzərlər, ev 4 çöl torpaqda tikilibdi. İndi biz keçək evin həyət yanı sahəsi ilə sizi tanış edək. Buyurun biz dəyə bilərsiz. Gördüyünüz kimi geniş qonaq otağı var. Evimizin qiyməti təzəli satıldığı üçün 95.000 manata endirilib. Real alıcıya qiymətdə endirim olacaq. İndi isə keçək evin həyət yarım sahəsinə tanış olaq. Buyurun sizlər. Hörmətli izləcilər, gördüyünüz kimi evin həyət yarım sahəsi evin arxasında yerləşir. Ümumi 4 sot yarım torpaqda tikilibdi. Evin arxasında yerləşən həyəti 2 sot yarımdır. Çox gözəl, əl verişli bir yerdədir. İstəsasən burda bağ üçün yerdir. Bağ sala bilərsiz burda. Və bu adelin bu həyətin giriş qapı yeri nəzərdə tutulubdur. Evin giriş adelin həyətin yoludur. 3 metr 50 santimetr enində burdan yol nəzərdə tutulub və bu qarşı tərəfdən gördüyünüz kimi maşın yolu burdan nəzərdə tutulub həyətə daxil olmaq üçün. Yenə də evin qiymətini nəzərinizə çatdıraq, evimiz 95 min manatda deyilir. Real alıcıya qiymət endirimi olacaq. Telefon nömrəmizi xatırladaq: 070 560 48 40. Bəhram Əmracəyev deyildi. İzlədiyiniz üçün təşəkkür edirik.